Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Asala hərəkətə keçdi, hədəf Paşinyandı. Ermənistan sülhdən yayınır, hələ də Azərbaycana qarşı iddiaları var. Rəsmi Bakı İravana növbəti dəfə sülh çağırışı etdi. Hərbçilərin maaşı artırıldı. Sabah Xankəndidə zəfər paradı keçiriləcək. Asala terror təşkilatı hər zaman xarici qüvvələrin sifarişi və dəstəyi ilə hərəkət edib. Telegraf.com xəbər verir ki, bunu politolog Natiq Miri deyib. Onun sözlərinə görə, Asala terror təşkilatı qərb dövlətlərində olan erməni lobbisi tərəfindən maliyyələşdirilib. Stat, Türk və Azərbaycan diplomatlarına, milli ziyalılarına qarşı hər zaman terror törədiblər. Buna da əsas dəstək verici qüvvə erməni lobbisi olub. Bu məsələnin içərisində Rusiya izi hiss olunur. Son günlər Nikol Paşinyan hökumətinə qarşı bəzi terror elementləri hiss olunmaqdadır. Konkret Ermənistan xüsusi xidmət orqanları tərəfindən həbs olunan qruplar da mövcuddur. Düşünürəm ki, onlar getdikcə daha çox Paşinyana təzyiqi artırmaq istəyirlər. Ən azından Paşinyan anti-Rusiya və qərbə yönəlmiş inteqrasiya siyasətindən əlini üzsün. Asala terror təşkilatı Ermənistanda hansısa uğur qazanmağına inanmıram. Ermənistanla paralel qərbin xüsusi xidmət orqanları var. Onlar ciddi şəkildə Paşinyanı mühafizə edirlər. Əgər belə hadisələr baş verərsə, bu, Asalaya qarşı dövlət səviyyəsində böyük kampaniyanın başlanması və məhv olunmasına gətirib çıxara bilər. Natiq Miri bildirib ki, birdən-birə Asalanın ortaya çıxması müəyyən suallar yaradır. Stat. Asala heç vaxt Ermənistan dövlətinə qarşı çıxmayıb. Əgər çıxış etsələr, demək ki, ciddi şəkildə burada hədəflər və sifarişlər var. Nikol Paşinyanı da xarici erməni diasporları sevmir. Bu sifarişlər qərb həm Rusiyada mövcud olan erməni diasporları tərəfdən gələ bilər. Əgər bu baş tutarsa, bu xaosun içərisində özləri hakimiyyəti ələ almağa çalışarlar. Terrorun arxasında duran güclərin hakimiyyətə gətirmək istədiyi gücdür. Hədəf birmənalı olaraq Paşinyandır. Nikol Paşinyanın aradan götürülməsi bütövlükdə hakimiyyəti yox edə bilər. Ermənistan sülh qovşağı adı altında Azərbaycana qarşı yeni manipulyasiyaya başlayıb. Bunu politolog Məhəmməd Əsədullazadə deyib. Onun sözlərinə görə, İravan bununla Bakıya qarşı beynəlxalq təzyiqlərə nail olmağa çalışır. Stat. Nikol Paşinyan Tiflisdə keçirilən İpək Yolu forumunda bu məsələdən danışmışdı. O, Ermənistanla Azərbaycan arasında nəqliyyat yollarının açılmasını və bu xətlərə nəzarət edəcək xüsusi təhlükəsizlik xidmətinin yaradılacağını bildirdi. Paşinyan açılacaq yollara və ya nəqliyyat dəhlizlərinə nəzarətin Ermənistanda qalmasına nail olmaq üçün Avropanın dəstəyini almağı hədəfləyib. Eyni zamanda Ermənistan baş naziri bunu gündəmə gətirərkən sülh müqaviləsində maraqlı olduqlarını göstərmək istəyir. Reallıqda isə bunun əksidir. Ermənistan sülhdə maraqlı deyil. İravan Azərbaycana beynəlxalq təzyiqlərə nail olmaqla yanaşı, Hindistan və Fransanın hesabına silahlanır. Ermənistan Azərbaycana qarşı iddialarından əl çəkməyib. Bu baxımdan gələcəkdə şərti sərhəddə təxribatlara gedəcəyi ehtimalı da var. Mümkün təxribatlarından Azərbaycana qarşı istifadə etməyə çalışacaq. Məhəmməd Əsədullazadə onu da bildirib ki, Azərbaycan və İranın dəhliz məsələsində anlaşması Ermənistan rəhbərliyini təşvişə salıb. Stat. İran ərazisindən keçəcək dəhliz işə düşdükdən sonra Ermənistan yenə də bölgədəki beynəlxalq projelərdən kənarda qalacaq. İravan buna görə də Zəngəzurdan keçəcək yollarla bağlı prosedurları sadələşdirə biləcəyi mesajlarını verir. Real əmələ gəlincə isə heç bir addım atmır. Görünən budur ki, Ermənistan bölgədə öz maraqlarını təmin edə biləcəyi zəminin yaranmasını gözləyir. Belə bir zəmin isə üfüqdə görünmür. Statın sonu. Azərbaycan iki ölkə arasında münasibətlərin normallaşması, habelə Qarabağ bölgəsində yaşayan erməni sakinlərin reinteqrasiya prosesinə sadiq qalaraq, Ermənistanın sülh prosesində konstruktiv və ədalətli mövqe nümayiş etdirməyə, bölgədəki reallıqları düzgün anlamağa çağırır. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin 8 noyabr Zəfər günü münasibətilə bəyanatında əksini tapıb. Qeyd edilib ki, hazırda erməni silahlı birləşmələrinin və Ermənistanın ərazilərimizdə yaratdığı qondarma rejimi mövcudluğuna son qoyulduqdan sonra, bölgədə sülh və sabitlik üçün geniş imkanlar mövcuddur. Ermənistan tərəfi bölgədə sülh və əməkdaşlığın alternativinin olmadığını nəhayət başa düşməlidir.
Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşları artırılıb. Prezident İlham Əliyev bununla bağlı müvafiq fərman imzalayıb. Fərmanla Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Nazirlər Kabineti fərmandan irəli gələn məsələləri həll etməli, Müdafiə Nazirliyi və Maliyyə Nazirliyi fərmandan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Fərman 2024-cü il yanvarın 1-dən qüvvəyə minir. Sabah noyabrın 8-də Zəfər günü münasibətilə Xankəndi şəhərində parad keçiriləcək. Artıq Zəfər paradına hazırlıq işləri başa çatmaq üzrədir. Paradda Müdafiə Nazirliyinin, Daxili İşlər Nazirliyinin, Daxili Qoşunlarının, Dövlət Sərhəd Xidmətinin, Dövlət Təhlükəsizliyi Xidmətinin, xüsusi təyinatlı və digər silahlı birləşmələrin keçidi olacaq. Həmçinin düşməndən qənimət kimi götürülən hərbi texnikalar nümayiş etdiriləcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.